2021-ci ildə intensiv üsuluna salınan fındıq bağlarının hər hektarına görə fermerlərə 4400 manat bir dəfəlik əkin subsidiyası veriləcək. Meşə fondu olan torpaqlar elektron kənd təsərrüfatı informasiya sistemi üzərindən bir dəfəlik əkin subsidiyası üçün nəzərdə alınacaq. Bağ salmaq istəyən fermer bir dəfəlik əkin subsidiyası alabilmək üçün əvvəlcə torpaqdan istifadə hüququna dair sənədi sistemdə qeydiyyatdan keçirməlidir. Əsas şərt fındıq bağının 2021-ci ildə salınmış olmağı və intensiv qaydada əkilməyidir. Bu da deməkdir, 1 hektara ən az 330 fındıq ağacı, fındıq ocağı olmalıdır. Burada damcı suvarma sistemləri çəkilmiş olmalıdır və aqrotexniki qaydalara əməl edilməlidir. Bundan əlavə fındıq bağları xüsusilə dağlıq və dağatay ərazilərdə və ya meşə fondu torpaqlarının istifadə olmayan yerlərində əkilməsi nəzərdə tutulur. Bəyanların müddəti 1 fevral 31 may arasında olacaq. Bundan sonra biz iyun ayının ərzində monitorinqləri tamamlamağı planlaşdırırıq və müvafiq olaraq ödənişlərə keçməyi planlaşdırırıq.